Salam əzizlərim mənim. YouTube-dakı evimə, Ləziz Süfrə kanalına yenidən xoş gəlmisiniz. Azərbaycanımın bütün bölgələrinin özünə məxsus şah yeməkləri var. Bəs Bakı mətbəxi deyəndə hansı yeməklər yada düşür? Əlbəttə ki, ilk növbədə tüşbərə qutab, küftə bozbaş, xəşil, hətta sincanı demirəm. Mən deyərdim ki, Bakı mətbəxinin ən nadir incisi sincan yeməkdir. Bugün istəyirəm ki, mən bu məhz nadir incinin bütün sirlərini sizinlə bölüşüm. Onda isə gəlin işə başlayaq. Sincanı hazırlamaqdan ötürü bizə ilk növbədə toyuq, turşu, qırmızı soğan və qoz ləpəsi lazımdır. Toyuğu hazırlayarkən ilk növbədə dərisini çıxardırıq. Gördüyünüz kimi toyuğun dərisini tam soydum. İndi əti necə ki aşın qovurması üçün doğrayırıq ya. Bax o günə doğrayırıq. Toyuğu mən doğradım. Sincanı hazırlamaqdan ötürü mən toyuğun sinə və bud hissəsinə istifadə edirəm. Bax gördüyünüz kimi ancaq tikələrdir. Bax göstərirəm sizə. Ölçülərini də çox xırda doğramayın ki, bişən zaman ət istər-istəməz yığılır. Sümük hissələrini ayırdım, sümüklərdən supda istifadə edəcəyik. Toyuq ətini bişirməkdən ötürü qazana su qoymuşam. Baxırıq ki, su qaynayır. Qazanımızı nəzarət edirik. Baxırıq ki, ətin köpüyü əmələ gəlib, köpükləri yığırıq. Və qazına duz əlavə eləyirəm. Onu da deyim ki, duzu çox əlavə eləmək olmaz ha. Çünki sonradan biz sincana duz əlavə eləyəcəyik. Yoxsa bizim qovurmamız şor alınar. Bu duzu ona görə əlavə elədim ki, ət şit olmasın, bir də bulyonumuz dadlı olsun. Qapağını bağlayıram, haradasa bir 10 dəqiqə pişiririk. Duzu əlavə eləyəndən sonra haradasa bir 7 dəqiqə keçdi. Əti nəzarət edirik. Yarı pişmiş formaya düşüb. Qoyuruq qırağa. Çox pişirmək olmaz ki, sonradan ət dağılar. İndi keçirik sincan tərkibində olan turşunun hazırlanmasına. Mən deyərdim ki, sincanın ürəyi, yəni canı, qoz ləpəsi, dad verəni, möhtəşəm ləzzətə gətirəni turşudur. Mən lavaşlı turşusuna istifadə edəcəm. Bu, turşu məzi olmalıdır. Yəni, sincan şirin olmalıdır. Sincanın dadı turşu məzi olmalıdır. Dadlı olmalıdır. Bizə bax, böyük, bax, bu ölçüdə. Mən indi qatlamışam lavaşlanı. Yəni, 2 bob boyda lavaşına lazımdır. Süz mağazinlərdən alanda, bilirəm, gedəcəksiniz, elə bilir ki, salafan klokun içərisində dairəvi formada satılır. Yəni, ondan 2 ədəd istifadə edəcəksiniz. Yəni, 2 rulon. Mən qatlamışam bir-birinə yapışıb. Yəni, baxa bilərsiniz. Yəni, ayıracam. Yəni, gözünüzün qabağında eləyirəm ki, fikirləşərsiniz ki, birdən az qatacaq. Yox. Bax, görürsünüz. Sadəcə, açanda biraz cırılır. Ona görə, sizin isə gözünüzün qabağında göstərim. Allah başına bizə çox lazımdır. Bax, görürsünüz. Ölçülərini. Hələ bu hissədə də qalıb. Birdən fikirləşərsiniz ki, evdə əlimin altında qurumuş lavaşını yoxdur. Palçıq turşum var. Heç narahat olmağa deyməz. Mənim də evdə əlimin altında palçıq turşum var. Gördüyünüz kimi, möhtəşəm. Göyəmdən hazırlamışdım. Görün, nə gözəl rəngi var. Bax. İstəyirəm, lapı yaxından göstərim sizə. İnanın, o qədər dadlıdır ki, möhtəşəm və möhtəşəm. Bu yay pişirin. İnanıram ki, peşiman olmayacaqsınız. Əlayı, super dadı var. Birdən fikirləşərsiniz ki, evdə əlinin altında göyəm turşusu ola-ola niyə üçün lavaşlardan istifadə edir? Çünki ona görə ki, çox vaxt xanımların evdə palçıq turşusu olmur. Hamı gedib mağazinlərdən lavaşını ala bilər. Ona görə də mən sizin işinizi asan eləməkdən ötürəyim. Yəni, hər tərəfli olaraq, nöqtəsindən tutmuş virgülünə kimi istəyirəm üstü başa salım. Yəni, palçıq turşusu olması da olar. Gedin lavaşına, alın lavaşından istifadə edin.
turşunu xırda hissələrə ayırırıq. Və üzərinə qaynar su əlavə edirik. Və qoyuruq bir qırağa ki, yaxşıca yumuşalsın. Birdən sonra verərsiniz ki, bu qədər lavaşlarının üzərinə nə qədər qaynar su əlavə elədiniz. Düz yarım stəkan su əlavə eləmişəm. Bizim məqsədimiz turşunu yumuşatmaqdır. Yəni, palçıq turşusu formasına salmaqdır. İndi turşumuza nəzarət edirik. Baxın, görün necə qaynar su turşunu necə yumuşaldıb. Görürsünüz, həm də qatılaşıb. İndi çəngəl vasitəsilə başlayır yaxşı-yaxşı əzməyə. Çox yaxşı da əzilir. Çünki isti su yaxşı yumuşaldıb lavaşlanı. Lavaşlanı isti suda yaxşıca əzdik. İstəyirəm son nəticəni sizə göstərim. Maşallah, görün necə qatılaşıb. İnanın, qırağdan baxın elə biləcək ki, hazır palçıq turşusudur. Bilirəm, yenə sual çıxacaq ortaya ki, görəsən bu qədər turşu maskura ilə nə qədədir? Tam ölçünü bilmək istəyirik. Ona görə sizin üçün mən maskurayı əlavə edib göstərirəm. İndi nimçədəki turşunu mən əlavə edirəm maskuranın içərisinə. Bak, bütün ardıcılığı sizə göstərirəm. Əgər palçıq turşusuna istifadə edəcəksinizsə, yəni miqdarı biləsiniz ki, bu qədər istifadə edəcəksiniz. Turşunun miqdarını maskuranın içərisində sizə göstərdim. Yəni, istədim bütün resip dəqiq olsun. Fincanı hazırlamaqdan ötürü bizə 250 qram qozu ləpəsi lazımdır. Bunu niyə görə göstərdim? Çünki əksər xanımlarımızın evində tərəzi yoxdur. Ona görə istəyirəm ki, işləri asan da olsun deyə istəkanla ölçümü sizə göstərim. İndi qozu ləpəsini mən istəkanla ölçürəm. Bak, gözünüzün qabağında. İstəyirəm ki, dəqiq biləsiniz. Yəni, kimin ki tərəsi yoxdur, əziyyət çəkməsin. Bak, bu bir istəkan. Deməli belə, 250 qram qoz ləpəsi 200 qramlıq stəkanla düz 2 stəkan elədi. Bizə 3 ədəd orta ölçülü qırmızı soğan lazımdır. Mənim istifadə elədiyim soğanlar böyük olduğuna görə 2 ədəd götürmüşəm və çəkən maşından keçirdirik. Soğanı süzgəcdən keçirtdim. Gördüyünüz kimi görün tərkibinə nə qədər su çıxdı. Əgər keçirməsəydik, deməli bu qədər biz su ilə soğanı pişirməliydik. İndi isə keçirik əsas məsələyə, fincanın hazırlanmasına. Analarımız, dənələrimiz yaxşı bilirlər ki, fincanı hazırlamaqdan ötürü xüsusi tava lazımdır. Bax bu tavadan. Bu tava çox qədimi tavadır. Demək olar ki, çox xanımlarımızda yoxdur. Narahat olmayın, heç məndə də yoxdur. İnanın, fincanı pişirməkdən ötürü mən gedib bu tavanı xalamdan almışam. Xalama da öz qeyninasından qalıb. Onun qeyninası super ləzzətli fincan pişirən idi, rəhmətlik. Mənim xalam da elə ondan öyrənib. Mən istəyirəm ki, bugün sizə elə bir möhtəşəm fincan hazırlayayım ki, necə deyərlər, necə qədimdən nənələrimiz, analarımız fincan hazırlayıblar bu tavada. Mən sizə elə bir fincan hazırlamaq istəyirəm. Düzdür, birdən narahat olarsınız ki, bizdə axı bu tavadan yoxdur, onda neyiniyək? Heç narahat olmağa deyməz. Belə adi vaxtlarda onsuz da mən adi tavada pişirirəm. Hamı elə adi tavada pişirir. Sadəcə mən bunu, yəni necə əvvəllər ki, analarımız pişirib, o formada təqdim eləmək istəyirəm sizə. Bu tavanın hələ kəfgiri də var. Yadımdan çıxdı, necə başım qarışdısa, kəfkirini alıb götürə bilmədim. İnşallah bir dəfə o kəfkiri də sizə göstərərəm.
Bu tavadan demək olar ki satılır. Bəzi yerlərdə satılır, amma çox bahadır. Amma əsas fincana dad verən, rəy verən əsas elə bu tavadır. İndi isə gəlin fincanı pişirməyə başlayaq. Tavanı mən qazın üzərinə qoymuşam. Gördüyünüz kimi xodu çox azdır. İndi isə bismillah deyib işə başlayırıq. Soğanı əvvəlcə quru tavaya əlavə edirəm. Və başlayırıq qarışdırmağa. Bunu ona görə eləyirəm ki, canında əgər azacıq suyu qalıbsa, o da geçsin. Yenə edirəm, qazın xodunu az vermək lazımdır. Bak, görürsünüz, soğanın rəngini değişir. Amma tez-tez qarışdırın ki, dibi yapışmasın. Hardasa bir 5 dəqiqə, belə quru tavanın içərisində soğanı qovururam. Artıq 5 dəqiqə keçdi, baxırıq ki, soğanın dibində suyu yoxdur. Yəni canında suyu qalmayıb. Yaxşıca da pörtülüb. İndi isə istifadə edəcəm 300 qram yağı, tən bərabər 2 hissəyə böldüm. Yarısını indi istifadə edəcəm, yarısını sonraya saxlayırıq. Amma gördüyünüz kimi bu 150 qram yağda xırda-xırda parçalara bölünüb. Və az-az əlavə edəcəyik soğanımızın üzərinə. Gördüyünüz kimi soğanımızın rəngi də değişib. Elə eləyin ki, soğan quruda qalmasın. İndi isə üzərinə turşunu əlavə edirik. Turşunu əlavə elədik və üzərinə yağ əlavə edirik ki, turşu ilə soğan quruda qalmasın. Və başlayırıq qarışdırmağa. Gördüyünüz kimi göz qabağında hazırladığımız kütlənin rəngi değişir. Bu ona görə olur ki, burada turşu ilə tava reaksiyaya girir. Artıq 15 dəqiqə keçdi. İndi üzərinə qoz ləpəsini əlavə edirik. İndi isə gördüyünüz kimi, bax bu bulyonla istifadə edəcəyik. Qoz ləpəsini əlavə edəndən sonra üzərinə toyuq bulyonu əlavə edirik. Və qarışdırırıq. Görürük ki, qoz ləpəsi toyuq bulyonunu canına çəkdi. Və yenidən üzərinə bulyon əlavə edirəm. Onu dediyim ki, qazın xodu, vam xodda da çox gür xodda qoymaq olmaz. Qovurmamızın altı yanar. Suyunu da çox çəkər və quruda qalar. Tez-tez də qarışdırmaq lazımdır. Sincamımızın demək olar ki, yaxşıca bulyonunu və yağını əlavə elədik. Durmadan qarışdırırıq. Dibi yapışmasın. Əgər suyu az olarsa, yenə əlavə edəcək. Bax, görürsünüz, bulyonu əlavə elədim. Yenə suyu azdır. Bax, görürsünüz, dibi gəlib quru qalmasın. Üzərinə duz əlavə edirəm. Və qarı narın istiyot. Sincanı hazırlayıram.
hazırlayarkən nə badı peşdən ayrılırsınız. Çünki dibi yapışar, əziyyətimiz hədər gedər. Yenə deyirəm, ən yaxşı dadlı fincan pişirmək istəyirsinizsə, nə badı qoyursunuz ki, dibi yapışsın, dibi quru qalsın. Ona görə yağını da yaxşı eləyin və bulyonu da əlinizin altında olsun ki, tez-tez əlavə edə biləsiniz. Nəhayət ki, fincanımızın içliyi hazır oldu. Hardasa qoz ləpəsini və bulyonunu əlavə eləyəndən sonra bir 15 dəqiqədə pişirdim. Çünki qoz ləpəsi lavaşına soğan yaxşıca pişməlidirlər ki, dadları bir-birinə çıxsın. Son nəticəni sizə göstərirəm. Bax, görürsünüz? Elə bil ki, qarşıdır. Bax, belə. Yağıdır ki, maşallah. Əladır ya, əla. İndi qoyuruq bir qırağa. Toyuq ətlərini pişirəcəyim tavaya düzürəm. İndi isə hazırladığım içliyi toyuğun üzərinə əlavə eləyirəm. Fincanı toyuğun üzərinə əlavə eləyəndən sonra yerdə qalmış yağı da əlavə eləyirik. Və toyuq suyu əlavə eləyirik. Qapağını qoyuram, aparıb qoyuruq pişməyə. Fincanı mən peçin üzərinə qoymuşam. Baxıram ki, qaynarı düşməyə başlayır. Onu da deyim ki, altı gərək yurxotda olmasın, yoxsa ki, yanar. Haradasa bir 20 dəqiqə qoyacaq pişməyə. Bax, sizə göstərirəm, qazın xodu çox az olmalıdır. Az olmalıdır ki, vam xodda pişsin. Nə qədər ki, yadımdan çıxmayıb, onu da qeyd edim ki, birdən sual verəcəksiniz ki, toyuğun suyunu nə qədər əlavə elədi qormanın üzərinə. Bax, haradasa demək olar ki, üzərinə çıxıb. Bir az aşağı. Yəni, bunu biləsiniz. Suyu az olmasın, çünki 20 dəqiqə pişən vaxtı suyu çəkiləcək. Tavamıza nəzarət eləyirik. Baxırıq ki, fincanın suyu azalmağa başlayıb. Suyunun tam çəkilməsini, yağı düşməsini gözləyəcəyik. Tavamıza nəzarət eləyirik. Baxırıq ki, fincan artıq suyunu çəkib, yağı düşüb. Bax, görürsünüz. Bax, istəyirəm sizə göstərim. Bax, dibi görsənir. Dibi görsənirsə, deməli, suyu canında yoxdur. Tam suyu çəkilib. Fincanımız düz 30 dəqiqə ərzində suyunu çəkdi, tam yağı düşdü. İndi süfrəyə verə bilərik. Fincan tam hazırdır. Valla, bu fincanın yanında plov bişirməsə günah olar. Ona görə gəlin xanımlar tənbəli yeləməyək. Gedik bir qazanda plov süzək. İndi istəyirəm fincanı sizə yaxından göstərim. Bak, görürsünüz, qatılığı belə olmalıdır. Nə çox sulu, nə də quru. Bax, belə. Bax, ətindən də istəyirəm sizə göstərim. Toyuq əti əzilməyib. Bilirsiniz, nə üçün? Çünki biz bütün qaydaları düz əməl eləmişik. Əla da pişib. Onu da qeyd edim ki, Bakı mətbəxində fincan yeməyini yeməyənlər və yaxud da görünüşü ilə tanış olmayanlar birdən fikirləşəcəklər ki, bu xorəyin rəngi niyə belə tünd alınıb. Onu deyim ki, bu xorəy elə dədə-babadan bu rəngdə olur. Yəni, elə mənim göstərdiyim tavada bişərsə, fincanın əsl rəngi belə olmalıdır. Əgər həmin tavadan yoxdursa, adı tavalarda bişərsə, rəngi qarışınıb olur. Əgər evdə fincanı adı tavada pişirəcəksinizsə, ürəyiniz istəyir ki, rəngi bu cürünə alınsın. Onda elə bir qoz ləpəsinin üzərinə toyuq suyunu əlavə eləyəndən sonra içərisinə nal qoyun. Nalı qoyanda da, bax, fincan rəngi bu rəngdə olur. Hətta bir başqa bir sirri dediyim ki, fincanın üzərinə abqura əlavə eləyəndə də rəngi bax belə tündləşir. Mənə elə gəlir ki, bugün mən fincanın bütün nöqtə vergülünə qədər ən vacib sirlərini sizinlə bölüşdüm.
Pulao pişirmek için kazana su koymuştum. Baxıram ki suyumuz kaynayır. Kazana duz əlavə eləyirəm. Ve 2 stəkan yuyulmuş düyünü əlavə eləyirəm kazana. Düyü pişerken, eğer ürəyiniz istəyir ki, düyü dənədən olsun, yapışmasın, üzerine bir xörək kaşığı duru yağ əlavə eləyin. Bu da sizə məndən möhtəşəm bir mətbəx sirri olsun. Qazanımızı nəzarət edirik. Maşallah olsun, düyü 2 dəfə artıb. Onu da qeyd edim ki, düyünü çox pişirmək olmaz, yarı pişmiş vəziyyətə götürmək lazımdır. Əgər çox pişərsə, əzilər, yəni xəşil olar, az pişərsə, çiy olar. İndi düyünün pişməsini yoxlayırıq. Əgər düyü asanlıqla 2 yerə bölünürsə, bax görürsünüz necə bölündü. Deməli düyü hazırdır. İndi isə pulovumuzu yağlayırıq. Mən hər zaman demişəm ki, mən pulovu belə yağlayıram. Belə eləyəndə düyünün hər tərəfi yaxşıca yağlanır. Pulovun qazmağı üçün bizə 1 stəkan un lazımdır. Çay qaşığının ucunda duz. Çox az çay qaşığının ucunda çay sodası. Bir dolu xörək qaşığı qatıq. 2 xörək qaşığı duru yağ. Bu 1. Bu da 2. Xəmirimiz artıq hazırdır. Onu da qeyd edim ki, undan ona fərq var. Mən ona görə, un biraz yağı və qatığı çox apardığına görə, əlavə olaraq bir xörək qaşığı da qatıq və bir xörək qaşığı duru yağ əlavə elədim. Ümumilikdə getdi 3 xörək qaşığı duru yağ, 2 xörək qaşığı qatıq. Qazmaq üçün hazırladığım xəmri ayıram. Xəmiri mən yaydım. İstirim qalınlığını sizə göstərim. Ha, görürsünüz, nə çox qalın, nə də nazik. Stəkan vasitəsilə xəmiri bərabər hissələrə bölürük. Pulovu pişirəcəyim qazana yağ əlavə edirəm. Və qazanın dibini yaxşıca yağlayıram. Və kəsdiyimiz qazmaqları qazanın içərisinə düzürük. Birdən fikirləşərsiniz ki, ara hissələri boş qalacaq. Yox, kənardan çıxan hissələri isə bu orta hissələri düzürük. İndi plovu qazana əlavə eləyirəm. Plovun yaxşı dəm alması üçün oxlu ilə bax düyünü üzərindən belə oyuqlar açırıq. Və üzərinə bir balaca sarı kök əlavə eləyirik. Biz zəfəranı sevmədiyimizə görə mən hər zaman sarı kökdən istifadə eləyirəm. Pulovumuz pişmək üçün tam hazırdır. Aparıb qoyuruq peçin üzərinə. Gördüyünüz kimi qaza az xod vermişəm. Pulov az xodda dəm almalıdır ki, qazmağı da yanmasın. Bir də ona deyim ki, qazanı birbaşa qazın üzərinə qoymaq olmaz. Yenə deyirəm, pulovun altı yoxsa yanacaq. Belə bir qalın dəmli parçasına istifadə edirəm. Pulovumuzu qazın üzərinə qoydum və hazır olmasını gözləyirik. Artıq bir saat keçdi. Pulovumuzu nəzarət edirik. Ay maşallah olsun, pulovumuz gözəl dəm alıb.
Pulovumuz hazır olduğuna göre çekip süfrəyə verə bilərik. İndi istəyirəm pulovu sizə yaxından göstərim. Maşallah olsun, görsün necə? Dənədən alınıb. Qram da olsun, əzilməyib. Super. Pulovumuzu çəkib süfrəyə vermişəm. İndi istəyirəm sizə qazmağını göstərim. İnanın, möhtəşəm alınıb. Görürsün, nə gözəldir. Əlayı. Canım əzizlərim, əminəm ki, bugün mən fincan yeməyinin bütün incəliklərini sizinlə bölüşə bildim. İnşallah gələn dəfə adi tavada bişirəcəm. Hətta içərisinə nal qoyacağım. Yəni isə göstərmək istəyirəm ki, bu tavadan olmasa da olar. Yəni heç narahat olmağa dəyməz. Ürəyinizi sıxmayın. Əsas fincan yeməyinin dadıdır. Rəngi açıq da olsa olar. Amma əsli rəngi belə olmalıdır. Əgər bəyəndinizsə, əzizlərim mənim, o bir like-ı məndən əsirgəməyin. Bugünlük bu qədər. Abunə olun ki, yüksələk zirvələrə qalxaq. Sağ olun, sağlıqla qalın. Yeni videolarda görüşənə qədər.